Johnson ve Biden'in Ukrayna'ya destek ifadeleri Ermənistan vətəndaşları üçün boş sözdür. Biz öz təhlükəsizliyimizi düşünməliyik. Bu fikirləri Armenian Report'un analitiki Razim Yakupjanyan qələmə aldığı yazıda səsləndirib. Müəllifin sözlərinə görə Böyük Britaniyanın baş naziri Boris Johnson G7 sammitindəki çıxışı zamanı bildirib ki, dünya liderləri Ukraynaya dəstəyin enerji və ərzaq qiymətlərinin bahalaşmasına səbəb olduğunu anlamalıdırlar. Eyni zamanda Rusiyanın qalib gəlməsinə icazə veriləcəyi təqdirdə bu bahalaşmanın daha da yüksək olacağı qəbul edilməlidir. Erməni analitik Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrovun Bakı səfərindən də danışıb. Eyni zamanda erməni müəllifin yazısında intriqa toxumunun səpildiyi də diqqətdən yayılmır. Belə ki, Razmik Akopjanyan Azərbaycanın Rusiyaya məxsus MiG və Su tipi təyyarələrdən imtina etdiyini və hərbi hava qüvvələrini NATO standartlarına uyğunlaşdırdığını kinayə ilə xatırladır. Eyni zamanda Azərbaycan hərbi hava qüvvələrinin bütün donanmasını, döyüş strategiyasını və taktikasını dəyişdiyini, 5-ci nəsil təyyarələrə keçdiyini də təşviş və qorxu ilə vurğulayır. Daha sonra erməni müəllif 5-ci nəsil GF-17 Thunderblock 3 qırıcılarının 2023-cü ilin ortalarında istifadəyə veriləcəyini yazır. Stat bildiyiniz kimi GF-17 Thunderblock 3 eyni vaxtda 15 hava hədəfini izləyir və 4 hədəfin eyni vaxtda tutulmasını təmin edir. Bu isə Rusiyanın Su-34 MKI, Su-35S və MiG tipli qırıcılarından daha yüksək imkanlara malikdir. Razmik Akopjanyan əlavə edir ki, mən Azərbaycanın aldığı hər şeyi bilərəkdən təfərrüatlı şəkildə təsvir etdim. Çünki bütün bunlardan Ermənistana qarşı istifadə edilə bilər. Belə çıxır ki, Qərb başının bu planlarını dəstəkləyir. Buna görə də Johnsonun və ya Bidenin Ukraynaya dəstək tipli fikirləri Ermənistan vətəndaşları üçün boş ifadədir. Biz öz təhlükəsizliyimizi düşünməliyik. Bu isə Rusiyadan və onun Ukraynada Qərbə qarşı apardığı müharibədəki uğurundan asılıdır deyə erməni müəllif fikirlərini tamamlayır. Görünən isə odur ki, ermənilər Azərbaycanın sahib olduğu müasir silahlardan ordusunu modern sistemlərlə təchiz etməsindən və İrəvanın yanlış addımında dəmir yumruğun yenidən işə düşəcəyindən narahatdır. Elə buna görə də Akopjanyan ölkəsinin təhlükəsizliyi haqda düşünməyə və ciddi cəhdlə bunu Paşinyan administrasiyasına çatdırmağa çalışır.